Ülkərə geldik de. Ülker, Yaşar Nuri'nin sağlığında, değerli sənətkarımızın sağlığında, sen oxumaq həvəsini, oxumaq istəyini söylüyordun mu? Söylürdüm ama o elə vaxta artık geldi çıxdı ki xəstə oldu da. Yani bilirsiniz ki xəstə oldu. Mən əslində elə o vaxt biz atabala söhbət edirdik ki, bir də sağalım, biraz düzəlim, duet oxuyaram qızımla. Yani ki mən düşünürəm ki vallahi elə mənim atam da sağ olsaydı elə qızınla, o da öz qızını öz yanında apa. Çünki mən Allah rəhmət eləsin Rafael müəllimi o qədər çox istəyirdim. İnansız Səidə burada olduğuna görə demirəm. Elə bilirdim, əmimdir. Onu görəndə elə istirdim, qaçım, quca. Mən heç istəməzdim ona, yəni olsun. İnansın, mən o qədər ağladım. Mən maşında gedirdim, mama mənə dedi. Elə bildim ki, atamı ikinci dəfə itirdim. Yəni, həqiqətən səydim, mən Rafael əmini dəhşət. Əmim o qədər istəmirəm. Amma Rafael əmimi istirdim. O duşevni də, mənəvi bağlılığım var idi o insana. Özdə o papam kimi də o xəstəlikləri də oxşuyurdu. Çox oxşuyurdu. Axırdan axırda biraz şişkinliyi zadı var idi. Mamam da zəng elədi telefonla, danışdı onunla. Mama dedi ki, elə bir ki, papanın bir o simasını alıbdı. Yəni, demək istəyirəm ki, o da, bax, qızı üçün bu qədər çalışardı. O da istəyərdi qızını yanında aparsın, qızını tanısınlar. Yəni, atasına, yəni, ata bala da, yəni, onlar necə bizdə. Mən özümü, bax, belə görürdüm. O da indi qismət olmadı. Mən düşünürəm ki, mənim atam mənə... Amma Səidə uşaqlığından oxuyur. Hə, yox, onu demirəm. Siz yəni uşaqlığından oxumaq istədinizmi yəni? Mən bilirsiniz necə, mən dəlisov qız olmuşam. Yəni bu istəklərinizi bildirdinizmi? Yoxsa Yaşar Nuri həyatdan köçəndən sonra Səidədə bu istək daha da qabardı. Çünki Yaşar Nuri'nin sağlığında sizdə bu həvəs, bu istək olsaydı, mütləq ki biz bunu görərdik və bilərdik. Bunu demək istəyirəm mən. Deyirdim ona, deyirdi ki, yaxşı deyən, baxarıq, belə eləyərik, mən sənə özüm deyəcəm. Bizdə onda elə xasiyyət var idi da. Amma yəni, lap üstünə düşməmişdim, düz deyirsiniz. Düzdürəm. Lap üstünə düşsəydi. Bu üstünə düşmək nə ilə bağlı idi? Mən sizə bütün suallarımı verim ki, bugün yarım çıxalmasın ürəyimdə düşündüklərim. Yəni, Yaşar Nurmi elə bir Azərbaycanlı balası tanımarsan, yəni görməsən ki, tanımasan. Məşhur aktorun qızında oxumaq həvəsi nədən yaransın? Üç variant təqdim edirəm. Yaradıcı insansız və içinizdə mən oxumağı sevdiyim üçün oxudum. Yəni, mən bilirəm ki, oxumaq, yəni biz inalasıda fonda Flor Kərimova ifasını işləyirik. Təsəvvür edin ki, belə ifadan sonra biz nədən danışa bilərik ümumiyyətlə? Allah bütün sənətkarları var eləsin. İkinci variant nədir? Birinci variant odur ki, siz oxumağı sevirsiniz, oxuyursunuz. İkinci variant nədir? Biz bilirik ki, siz... Mən hər gün İnstagramda izləyirdim, belə də qarşıma çıxanda, vaxtda olduqca qarşıma çıxanda, görürəm ki, siz həm də bundan çörək pulu qazanırsınız. Bu, gözəl bir şeydir. Hər insanın bir işi, bir gücü olur və onunla sayəsində də bir pul qazanır. Yəni, bu halal zəhmətinizdir. İkinci variant bu pul qazanmaqdan ötürüdürmü? Üçüncü variant odur ki, siz əminsiniz ki, siz oxusaz, həqiqətən də ifalarınızla yadda qalacaqsınız. Mən o üçündən birinə deyim ki, burada belə var ki, mənim həvəsim var idi. Həvəsim, bəli, sevirsiniz oxumağı. Mən, yəni, bəyək Səidə də vurguladı ki, incəsənət sahəsində biz böyümüşük. Yəni, biz gözümüzü açmışıq, onları görmüşük. Yəni, bu incəsənətə bağlılıq məndə elə uşaqlıqdan var. Siz gözünüzü açıb evinizdə elə insanlar görmüşsünüz ki? Özüm də incəsənətdə Mədəni Marif Fakültəsini bitirmişəm. Vaqif Gərazədə mənə dərs deyib. Hə, müəllimlərimiz olub. Yəni, özüm özə imtihan verib girmişəm. Özə deməmişəm də kimin qızıyam. Ən axırda məndən soruşlar, onu da dedim. Yəni, uşaqlıqdan buna həvəsim olub, rəqsə həvəsim olub, aktrisalıq həvəsim olub, oxuyurdum, verdim. Amma yəni, o müğənnilik odur ki, mən onu özümdə kəşf elədim. Və mən, əlbəttə ki, mənim yaxşı ifalarım, yaxşı bəstəkar mahnıları mənə versələr, mən onları yazsam və əlbəttə ki, hansısa mahnımla o artıq Allahın işidir. Mən yadda qalaram, yadda qalmaram, bunu mən, o naxış deyilən bir şey var da insanda. İnsan var, səsi də yoxdur, amma bugün o qədər toy oxuyur ki, baxırsan ki, mən... Doğrudur.
Ya da sual. Ona daha ehtiyac yoktur. Ya sual verirler ki. İnsan da var ki, böyle bir sənəti var. Baxır belə, yani belə çox deyim. Mən həmişə onu efirdə deyirəm. Hər zaman efirdə onu. Ona görə bu naxışdır, bəxtdir, belə bir şey var. Amma indi mən yadda qalaram, necə olar, mən düşünürəm ki, yani mən Allaha çox inanclı insanam da. İnsan var əvvəldə gətirmir, sonra gətirir. İnsan var sonra da gətirir. Mən də indi biraz çətinliklər... Ama düşünürüm ki, ben gene deyirəm, ben hiç vaxt fikirləşməzdim ki, bu kısa müddətdə mənim de fanatlarım olsun. Bir şey diyeceğim, ailədə çalışan bir sizsiz, siz ananızla yaşayırsınız. Düz bilirəm mi? Bəli, bəli. Ülkə xan subaydı da, düz bilirik. Və ananızla yaşayırsınız. Ananız işləmir. Yox, anam işləmir. Bəli, yeganə ailədə hal-hazırda işləyən sizsiz, İlkə xanımdır. Bu qədər. Səidə xanım, sizdə necədir vəziyyət? Təbii ki, indi toylar dayanıb, amma... Toylar dayanıb, yəni, böylərimizə götürəndə, yəni, ən bu gənc nümayənlərində tutmadım, bir mənəm. Bu sənətdə. Yəni, hal-hazırda siz bilirik ki, ailəlisiniz çox özü xoşbaxt. Əlbəttə ki, yoldaşım, burada da qalaq, salam buyuruq. Yoldaşım hər zaman, yəni hər tərəf, hətta mən oxusam da, oxumasam da, o mənə dəstəkdir. Onun işi tam ayrıdır mənə. Çox gözəl.